dangerous document called Secret Plan NSSM 200. Birincisi BMT'nin gizli NSSM 200 kodlu böyle bir planı. I got copy here, I'll show you after. Bende bunun suretleri var, size sonra göstereceğim. International Plan for Birth Control, Population Control. Demeli bu böyle bir plan, beynəlxalq plandır. Doğumun veya əhalinin sayının nəzarətli saxlanması. In a lot of Asian, Arab, Muslim, African countries. Yəni, çoxlu Asiya, Ərəb, Afrika ölkələrində bunun nəzarətli saxlanması. And by all meaning. Yəni, buna hansı vasitələr çoxdursa, onu həyata keçirir ki, bunun sayı çox olmaz. For the interest of US national security. Və bunun ardı da qoyurlar ki, güya bu ABŞ'ın müdafiye maraqlarındadır. They say the third world, Africa, Arab Muslim, danger to America with the population. O üçüncü adlandırılan ölkələrdən gələn ərəblər, müsəlmanlar, bunlar Amerikanın əhalisi üçün təhlükə təşkil edir. Danger, more population, more economy. Yəni, o deməkdir ki, nə qədər adam çox olsa, buna o qədər çox pul lazımdır, iqtisadiyyat lazımdır. Danger military, danger. Digər tərəfdən bunlar hərbi nöqtəyə nəzərdən təhlükə edir. Və sair təhlükələr edir. In almost all UN conference, social UN conference, this document behind. Və bütün BMT-nin beynəlxalq konferanslarında bu sahəyə həsr olmuş, onların arxasında bak, bu sənəd durur, həmin bu gizli plan. It was started organized by Henry Kissinger with the US administration. Bu ABŞ administrasiyasından olan Henry Kissinger tərəfindən başlanmışdı. This is very important, almost especially Arab country, Muslim country. I think I'm country, I'm not aware of this. Bu plan bütün ölkələr əhatə edir, amma xüsusilə Afrika, Ərəb ölkələr əhatə edir. Second point in the UN work. İkincisi, BMT'nin işində ikinci məqam. Abortion push all the time, day and night, in different way, in order to be legal in every country, especially in the third world. Və sonra yani deyirlər ki, abortu hansı vasitələrlə olursa olsun, hər hansı bir vəcihlə bunu təbliğ eləmək lazımdır ki, bütün ölkələrdə bu əhalinin sayı nəzarətdə qalsın. Look to this misleading, dangerous term.